Azanı ilk dəfə 622-ci ildə Peyğəmbər Salavatullahın tapşırığı ilə Bilal oxumuşdu. Bilalın azan oxuması yadımda belə qalıb. Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Allahu Akbar! Əşhədu ən la ilahə illəlləh! Əşhədu ən la ilahə illəlləh! 2020-ci ildə azanı işğaldan azad edilən ərazilərimizin ruh yüksəkliyində bayrağımızla bir yerdə qazimiz uzatmışdı. Yadıma belə gəlir. Allahın Zəngilandakı evinə azan ucalığından varid olduq. Azad Zəngilanda, Azan Zəngilanında daha bir minarə boyu Prezident İlham Əliyevi düşündüm. Bu günlərdə elə onun xeyir duası ilə açılmış bu ilahi gözəlliyin huzurunda. Əşhədu ənnə Ali أشهد أن عليا أمير المؤمنين حجة الله حي على الصلاة Heydər Əliyev fondunun daha bir tarixi əlişi. Bu binanın minbəri və mihrabı başında dayananlar, məscidin inşasında çalışanlar bəndədən daha çox Allahı düşünüblər. Yaradanla danışıq məntəqəsi inam və imam müttəfiqliyinin mükəmməl nəticəsidir. Ən kiçik detalın öz mesajı var. Abidlərin, möminlərin ruhi azadlığı, ibadəti vəhdətdə etmələri nəzərə alınıb. Minbərdən minarəyə dək hər qarış dinimizin əzim duaları, şərif ayələrdən misallar nəfis qaydada divarlara köçürülüb. Şərq memarlıq üslubuna, Azərbaycanın klassik məscid mədəniyyətinə xas inşa və tərtibat tərzi, ona uyğun fasad, içəridə və bayırda divarlar boyu işlənmiş naxışlar, kaşıdan hazırlanan elementlər və beynimdən çıxmayan azan sədası. Heydər Əliyev fondunun əməkdaşlarının burada arı çalışqanlığı ilə gördüyü işlər elə Qurani Kərimin Nəhl, Bal arısı surəsinə uyğun idi. İlahi bir eşqlə yaradılmış məscidin sirli cazibəsinə beynimdə hələ də səslənən azan sədası altında getdikcə daha çox qapılıram. Və birdən ağlıma belə bir fikir gəlir. Azanı nota köçürmək olar, xəyalımda ehtimali not işarələri canlandırır, onları məscid divarlarının naxışları ilə yanaşı qoyuram. Mən bilmirəm din, şəriət buna izin verir ya yox, amma elə məscidin həyətindən çox istedadlı mədəniyyət adamı, intellektual bəstəkarımız Gövhər Həsənzadəyə zəng vururam. Danışırıq, razılaşırıq. Buyurun, bu da Gövhər Həsənzadə və onunla birlikdə çalışmış Nərminə Nağıyevanın sayəsində qarşınızdakı unikal mənzərə. Azan nota köçürülmüş halda. Bu divarlardakı naxışlar, bu da azanın notlara köçmüş şəkli. Məbədin divarlarına çəkilmiş təsvirlərlə yanaşı, azan da çəkilsin. Zəngilan məscidinin adına. Möhtəşəm məscid Allahın məqamına, şəhidlərimizin ruhuna,
Ali Başkomandan İlham Əliyevin adına layiq alınıb. Yadıma bilirsiniz nə düşür? Prezident İlham Əliyevin bir neçə il əvvəl İstanbulda İslam Əməkdaşlıq Təşkilatının zirvə toplantısındakı çıxışını başlaması. Bismillahirrahmanirrahim. İşğal olunmuş ərazilər tamamilə etnik təmizləmə məruz qalmış və talan edilmişdir. Ermənistan məscidlər və İslam abidələri daxil olmaqla bütün mədəni abidələri məhv etmişdir. Prezident Bismillahirrahmanirrahim deyə çıxışına başlayanda hələ 2017-ci il idi. Azadlıq və ədalət mücadiləsinin başlanmasına 3 ilə yaxın vaxt qalırdı. Təxminən 1095 gün. Amma nəinki 1095 gün, onun 44 günlük müharibəyədək hakimiyyətdə tamam etdiyi 6205 günün hər biri həm üzü bayrağa, həm də üzü minariyə idi. O həmin bismillahla müharibədən sonra da davam elədi. İşğaldan azad edilmiş torpaqlarımızda önümüzə çıxan xarabalıqlar Cənab Əliyevin qarşısında qalın cildli faciə romanının səhifələri kimi açılırdı. Düşmənin dini varmış bəlkə də, amma Allahı imanı yox. Hacı Mar üstümə. Ha? Yo. Və təbii ki, İlham Əliyevin bu sualı da yadınızdadır. UNESCO, bax bura, bura gəl. Gəl, gör. Avropa Şurası. Səssiz qalma. Gəl, gör buranı. Bütün məscidlər dağıdılır. Yəni, məscidi dağıtmaq olar. İlham Əliyev evlər, yollar, məktəblər kimi məbədləri də yenidən yaradacaqdı. Bütün Qarabağ tək. Məscidlərin, tarixi abidələrin yenidən qurulması, inşası ilə birinci xanım Mehriban Əliyevanın iştirakı və nəzarəti altında Heydər Əliyev fondu məşğul olacaqdı. Cəfakeş, fədakar bir kollektivlə. Zəngilanda bütün əsrarəngizliyi ilə qarşımıza dayanan bu məscid təkcə ibadət məkanı deyil, həm də düşünmək üçün zamandır. İlahi, donuzların kirahından canını götürərək məscid binalarının daş divarlarına qarışaraq uçmuş, uçub getmiş azanın geriyə yol tapması nə qədər vaxt aparmışdı? Bax, o azanı dinləyirəm və sadəcə düşünürəm. Fikir məni lap uzaqlara aparır. Mənə elə gəlir ki, Zəngilanda yerinə qaytarılan məscidə, göynə qaytarılan minarəyə, hətta ötən əsrin əvvəllərində bolşeviklərin tarmar etdiyi dini ünvanların ruhu belə şaddı. Hələ uşaq idim, Ağ-qara kinoxronikada Allahın evini yıxanları görəndə. Bolşevik hökuməti Bibiheybət məscidini belə uçururdu, Allahın evini belə yıxırdı. Torpaqlarımız işğaldan azad ediləndə isə biz gördük ki, təkcə Qarabağda nə qədər Bibiheybət dağıdılıb. Onları separatçı Allahsızlar, imansızlar dağıtmışdılar. Mən düşünürdüm, azan sədası altında. Düşünürdüm ki, axı dua eləyəndə, kömək istəyəndə hamımız göyə əlimizi uzadırıq. Zənn edirik ki, Allaha doğru. Amma onlar, o imansızlar, asilər, Allaha əl uzatmayıblar, Allaha əl qaldırıblar. Mən düşünürdüm. Amma təkcə o zamanki və bu zamanki dinsizlərin, Allahsızların məscidlərə, müqəddəs məbədlərə yaraşdırdıqları nifrət davranışları haqqında yox. Eyni zamanda, Əsli Kərəm haqqında düşünürdüm. Erməni xarakterinin, məkrinin mükəmməl obrazı olan qara keşişin öz doğma balasına belə qıyması, onun yanıb külə dönməsinə səbəb olması barədə düşünürdüm. Kərəmi yandıran erməni atəşi ilə Qarabağımızı qarışan bu alov dilləri arasında necə də oxşarlıq var. Mən Zəngilanda məscidin yanındakı dəhşətli muzeyin içində düşünürdüm. Ermələrin saxladığı donuzlar haqqında yox, Hüseyn Cavidin əsəri haqqında. Şeyx Sənanın sevgilisi Xumara qovuşmaq naminə, böyük, uca eşq naminə otarmağa razı olduğu donuz haqqında.
Mən bu keşişin boynundakı erməni tankların üstündəki xaç haqqında düşünmürdüm. Mən Şeyx Sənanın kumara qoşmaqdan ötürü böyük, uca eşq naminə boynunu asmağa razı olduğu xaç haqqında düşünürdüm. Biz necə böyükük? Zəngilan məscidinin içində düşünürdüm. Erməni xarakterinin bugün İrəvan küçələrində insanları yenidən qara keşiş alovuna doğru dartıb aparmağa çalışan başqa bir nüsxəsi Qalstanyan haqqında düşünürdüm. Biz o keşişləri illərdir görürük. Gah əli qanlı, gah əli silahlı. Əsliyə düymə tikən o əllər yenə də ikonada, duada deyil, tətikdə, təhdiddədir. Bizim Şeyx Sənan sevgi naminə bütün dinləri Allaha, Tanrıya aparan yolu sayırdı. Ona görə də şeyxin otardığı donuz belə murdar deyildi, uca, ilahi eşq adına idi, ona görə. Amma məsciddə donuz saxlayan şəxs sadəcə murdardı, ümumiyyətlə xristiyan deyil, onun dini və Allahı yoxdur. Zəngilandakı məscidin yumşaq xalı ilə fərşlənmiş döşəməsinin mehraba yaxın yerində, səcdə edənlərin yanında İlham Əliyevin Məkkədən gətirdiyi Quran-ı Şərif dayanır. Bu Quran, İlham Əliyevin and içdiyi müqəddəs kitabı xatırladır. Əlimi Quran-ı Şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq olacağım, onları daim uca tutacağım. Bu Quran Heydər Əliyevin and içdiyi müqəddəs kitabı xatırladır. Əlimi Quran-ı Şərifə basaraq and içirəm ki, Azərbaycan xalqının milli və mənəvi ənənələrinə daimi sadiq olacağam və bu ənənələrin Azərbaycanda bərqərar olmasına, yaşamasına təminat yaradacağam. Bu məbəd mənə Ulu Öndər Heydər Əliyevin Ağdamın Cümə Məscidinin şınqılına üzünü necə sürtdüyünü xatırladırdı. Amma təkcə ağır Ağdam cüməsini, Allahın oradakı evini xatırlamırdım. Nə olsun ki, o çınqıl Ağdam məscidindən idi. Allah bir otaqlı mənzildə yaşamır ki, o kiçik müqəddəs daş 30 il əsarətdə qalmış bütün məscidlərimizin tikəsidir, parasıdır, rəmzidir. Zəngilan məscidi, Şuşadakı məscidlər, Ağdamın cümə məscidi, tikilib Allahın dərgahına təqdim ediləcək başqa məscidlər, onlar hamısı bir böyük vücudun parçalarıdır. Bu məscid İlham Əliyevin niyyətinə inşa edilib. Zəngilanda inşa edilmiş bu məbədin başqa məscidlərdən fərqi bilirsiniz nə dedi? Burada yalnız bənnalar, memarlar, fəhərlər işləməyib. Burada şəhid ruhları da çalışıb. Bir şəhid ruhu qum verib, biri daş, o biri su. Ona görə də işğaldan azad edilmiş ərazilərdə inşa olunan məscidlər məncə Allah dərgahına daha yaxın olanlarıdır. Azan geriyə yolunu tapdı. Daha azmayacaq. Öz paklığını donuz üfunətindən qorumaqdan ötürü bizi daha tərk edib getməyəcək. Bu məscid də başqa məscidlərimiz tək əbədi olacaq. Yaradanın özü kimi əbədi. Qarşımızdakı isə yalnız Allahın evi, yalnız məbəd, yalnız məscid deyil. Zəngilanda, hüzurunda dayandığımız bu məscid həm də nota köçürülmüş azandır. Bütün dillərdə və dinlərdə anlaşılacaq azandır.